Mənim bu hala münasibətim əlbəttə ki barışmazdı. Çünki mən bu ölkədə siyasi repressiyaların bu şəkildə davam etməsini əzm edə bilmirəm, qəbul edə bilmərəm. Bu insanların ifadə azadlığına, onların birləşmək azadlığına yönəlmiş bir addımlardır, sistemli siyasətdir. Qorxutmaq, insanları siyasətdən çəkindirmək, ictimai fəaliyyətdən çəkindirmək və yaxud da dövlətin hüquq mühafizə orqanlarını məhz siyasi niyyətlər naminə cəza aparatı kimi saxlamaq və bütün bunları biz siyasi repressiyalar zamanı müşahidə edirik. Belə bir prosesin uzun müddətli şəkildə davam etməsi, Qubad İmadoğlunun da buna məruz qalması barışmaz və qəbul edilməz bir addımdır. Azərbaycan hakimiyyəti əgər həqiqətən istəyirsə ki, ölkədə doğrudan da problemlər həllini tapsın, bunun yolu tənqidlərə dözümlü yanaşmaqdan keçir. İnsanları fərqli fikirlərinə görə çıxdaş etmək, onları təqiblərə məruz qalmaq, onları həbs etmək bu insan hüquqlarına təcavüzdür. Azərbaycanda bu insan hüquqları bu şəkildə pozulur, xüsusilə də siyasi azadlıqlar bu şəkildə tapdalanır. Mən Qubad İmadoğlunun fəaliyyətini xüsusi şəkildə araşdırmamışam, ancaq rastlaşdığım hər zaman olub ki, hakimiyyətə qarşı bir müxalif mövqeyi olubdur. Bu mövqeyini hətta təşkilat formasında da salmağa çalışıb, bir partiya yaratmağa çalışıbdır. Bu, hər bir Azərbaycan vətəndaşının müstəsna hüququdur. Siyasi həyatda iştirak etmək, birləşmək, başqalarından birgə hansısa məsələyə aponentlik etmək, bunun tamamilə müstəsna hüququdur. Bu hüquq heç bir halda onun əlindən alına bilməz. Və onun bugün məruz qaldığı azadlıq hüququnun əlindən alınması kobud şəkildə bu siyasi motivli bir qəsddir, siyasi motivli bir həbsdir. Azərbaycan üçün səciyyəvi haldır. Mən bu halların qarşısının alınmasını tərəfdarıyam, amma bunun halı belə görünür ki, Azərbaycan hakimiyyəti özünə çox arxayındır. Vətəndaşların çox rahatlıqla hüquqlarını tapdalaya bilir. Onun üçün fərq etmir, tanınmış şəxs olsun, sıravi bir insan olsun, sıradan bir vətəndaş olsun. Kimsə onun hansısa formada siyasətini tənqid edirsə, ona qarşı fərqli mövqe sərgiləyirsə, nümayiş etdirirsə, həmin şəxsləri dərhal həbs edir və yaxud da təqiblərə məruz qalır. Belə bir ölkədə doğrudan da, dediyim kimi, siyasi motivli həbslərin nə zamansa azalacağını təsəvvür etmək çətindir. Yalnız bu, o şəkildə ola bilər ki, indiki şəhər, bir, Azərbaycan ictimaiyyəti çox ciddi şəkildə bu cür olaylara öz münasibətini bildirsin. Etirazını qoysun ordaya, barışmaz bir münasibət sərgisin. Cəmiyyətin bütün təbəqələri, bütün qrupları, yəni yalnız siyasi partiyalarda, qruplarda birləşən insanlar deyil, sıradan insanlar, müxtəlif sosial qruplara aid olan insanlar bu cür olaylara sərt münasibət göstərməlidir ki, siyasi repressiyalar qəbul edilməzdir, bu ölkə üçün adi hala çevrilməməlidir. İkinci bir məsələ, beynəlxalq təzyiqlərinin çox önəmi var. Yəni, Azərbaycan müxtəlif beynəlxalq qurumlarının üzvüdür, üzərinə beynəlxalq öhdəliklər götürüb, insan hüquq azadlıqlarının, o cümlədən siyasi hüquqların, azadlıqların müdafiəsi ilə bağlı. Azərbaycanın Avropa Şurası Parlament Asambleyasında nümayəndə heyəti fəaliyyət göstərir. Azərbaycanın ATƏT-də nümayəndə heyəti fəaliyyət göstərir. Avropa Birliyi, BMT-də nümayəndəlikləri var. Yəni, siz belə qurumlarla münasibətlərinizi bu belə qurumlarda olmağı istəyirsinizsə, onda bu siyasi repressiyalardan əl çəkməlisiniz və bunu da həmin qurumların təsisi olan aparıcı ölkələr deməlidir, qərb ölkələr deməlidir. Başda Amerika Birləşmiş Ştatları olmaqla Böyük Britaniya, Almanya, Fransa kimi ölkələr bu məsələlərə ciddi şəkildə münasibət bildirilməli və Azərbaycanda siyasi repressiyaların dayandırılması üçün artıq konkret, belə deyək, aydın sanksiyalar mexanizminin üzərində işləməlidir. Yəni, necə olur ki, Belarusda insanlar həbs edildiyinə görə Lukaşenko hakimiyyəti sanksiyalara məruz qalır, amma Azərbaycanda bu məruz qalmır. Yəni, bu siyasi repressiyalar törədən prokurorlar var, bunu həyata keçirən hakimlər var. Yəni, hər şey birdən-birə baş vermir ki, bu, məsələn, sabahların bir apellyasiya məhkəməsi olacaqdır. Yəni, bu işi hakimin qabağına gətiriblər ki, buna sanksiya verir, buna həbs verir. 3 ay, 4 ay bunun haqqında bu hakim hara baxır? Əlində heç bir ciddi əsaslar olmadan, havadan götürülmə, qondarma dəlillərlə bir insanı 3 ay müddətində, 4 ay müddətində azadlıqdan məhrum edirlər, sonra bunun vaxtını uzadırlar, sonra
çıxarırlar ağır cinayətlər məhkəməsinə, o da məsələn insanla bağlı qərar verir. Məsələn Avropa İnsan Hüquqları Məhkəməsinin qərarları var Azərbaycanla bağlı. Onlara niyə əməl olunmur? Onlar niyə prezident kimi götürülmür? Və Avropa İnsan Hüquqları Məhkəməsinin Azərbaycanda qərarlarının icrasına baxan Avropa Şurası Nazirlər Komitəsi hara baxır? Nazirlər Komitəsində təmsil olunan üzv ölkələr hara baxır? Yəni bütün bu məsələlər göstərir ki, ölkədə siyasi repressiyalarla bağlı sistemli bir iş var. Bütün hüquq mühafizə orqanları bu prosesə cəlb olunubdur və bunun qarşısını almaq üçün beynəlxalq qurumlardan, o cümlədən həmin beynəlxalq qurumların idarə olunmasında aparıcı mövqe tutan dövlətlərdən çox şey asılıdır.